Erməni terroru nə vaxtdan mövcuddur? Ümumiyyətlə, erməni terrorunun tarixi haqqında hansı mənbələr var əlimizdə? Osmanlı imperiyasında, yəni hökumətin ki, belə deyək, erməni nizamnaməsinə imkan verməsindən sonra, müəyyən hüquqlar, azadlıqlar verməsindən sonra təşkilatlar ki, yaranmağa başladı bu siyasi təşkilatlar. Bunlar özləri artıq terror təşkilatları yaratmaq missiyasını özlərinə götürdülər. Yəni onlar yaratdığı bu siyasi təşkilatların nəzdində erməni terroruna daha çox üstünlük verir. Onlar öz planlarına, öz proqramlarına bunu daxil etdi. Erməni terrorunun hardasa 200 illik yaşı var və bu erməni terroru 19-cu əsrin ikinci yarısından nəinki Türk-Osmanlı imperiyasına, nəinki ətraf ərazilərə, regionun özünün əsas probleminə çevrilməyə başlamışdı. Çox maraqlıdır ki, erməni dövləti mövcud olmamışdan öncə belə erməni terroru var. Müxtəlif ölkələrdə yaşayırlar, müxtəlif ölkələrdə məskunlaşıblar bir əhali kimi. Osmanlıda, Avropada və daha sonra Qafqaza gəliblər. Niyə terrorla başlayıblar? O xalq bəlkə dövlət yaratma uğrunda hər hansı bir üsullara əl ata bilər. O üsullardan biri də terror üsulu ola bilər. Sadəcə olaraq bunlar ən çirkin yola əl atmış olurlar. Çünki dövlətin müxtəlif yaratma formaları mövcuddur. Xalq ayağa qalxır, mübarizə aparır və dövlətini yaradır. Bunlar aile istəklərinə çatmaqdan ötürü ən iyrənc üsula, belə deyək ki, terror üsuluna əl atmış oldular. Təbii ki, 19-cu əsrdə ikinci yarısında bu terror şəbəkəsini yaradan ermənilər elə başa düşürdülər ki, bununla beynəlxalq güclər onlara bu istiqamətdə böyük bir dəstək verəcəklər, bu terrora havadarlıq eləyəcəklər, Türkün bu coğrafiyadakı izini itirməyə çalışacaqlar və burada onların xəyali bir böyük Ermənistan dövlətini yaratmış olacaqlar. Yəni, ermənilərə çox vədlər verilmişdir. Əsas maraqları toquşan ölkələr İngiltərə və Rusiya idi. İngiltərədən Hindistana gedəcək yollar üzərində deməli, iqtisadi nəzarəti öz əllərində keçirmək uğrunda bu iki böyük dövlət mübarizə aparırdı və bu ərazilərdə özlərinə xalq axtarırdılar. Bu xalq mütləq xristiyan xalq olmalıydı və ikinci növbədə bu xalq daha hiləgər, daha ikiyüzlü, daha riyakar olmalıydı ki, onların tapşırıqlarını yerinə yetirə bilsinlər. Bu xalq, onlar bu nüansları erməni xalqının timsalında tapa bildilər. Talim müəllim, maraqlıdır ki, siz dediniz ki, 18-ci əsrin ortalarına yaranıb, bu ilk olaraq Cenevrədə səhvlərimizə, bayaqki söhbətimizdən də məlum olduq ki, Cenevrədə bir tələbə təşkilatı olaraq yaradılıb. Daha sonra isə nəsə alınıb ki, bu qədər çox yayılıblar və bu qədər çox terror təşkilatları var. Adlarını sadalaya bilərsinizmi erməni təşkilatlarının? Əlbəttə ki, o nüansa toxunmaq istəyirəm ki, o vaxtı, yəni bu nizamnamədən irəli gələrək onlar bu təşkilatları yaratmaq istəyəndə hakimiyyətdə olan, yəni Sultan Əbdülhəmid, yəni ermənilər onu Qızıl Sultan adlandırırlar. Çünki onlara çox ciddi mübarizə aparmışdır, onlara çox ciddi təpkilər verdiyinə görə onlar ermənilər onu Qızıl Sultan adlandırırlar. Onun təpkisi nəticəsində Osmanlı İmperiyası sərhədləri içərisində heç bir erməni təşkilatı, nə terror təşkilatı yaradıla bilməzdi. Onlar məcburiyyət qarşısında qalıb bu terror təşkilatlarını Osmanlı İmperiyasının sərhədlərindən çox-çox uzaqlarda yaratmağa başladılar. Dediyiniz kimi Cenevrədə deməli Aiki Orion təşkilatını yaratmışlar, xeyriyyə cəmiyyətini yaratmışlar. Deməli Muşlu təşkilatlarını yaratmışlar. Sonra mərhələdəki dövrdə isə Armenakan Portakalyan tərəfindən yaradılmışdı. Armenakan təşkilatı eyni zamanda Ermənistan jurnalını yaratmış, amma bu nə Osmanlı imperiyasında nə də Rusiyada bu qadağan edilmişdi. Daha sonraki isə deməli Hıncaq təşkilatı və ən sonunda Daşnak Üstün təşkilatı yaradılmışdı. Və Avropadan onlar hazır potensial terrorçu kimi Osmanlı İmperiyasının ərazilərinə göndərirdilər və onlar orada xüsusi təlimat icra etməli idilər, müəyyən yerlərdə terror təşkilatları yaratmalı, terror törətməli idilər. Türk xalqı içərisində qorxu, vahimə, silahlı çıxışlar təşkil etməli idilər ki, Türk xalqında bir qorxu, vahimə yaransın və onlar ermənilərlə qarşı durmaya gedərək, deməli, əziz, yəni ermənilər
istəyənlər öz istəklərinə nail ola bilsinlər. Təbii ki, yəni 1890-cı ildə Hıncaq, yəni daha doğrusu Daşnak Sütun Partiyasının yaradılması ilə bir çox bölgələrə, o cümlədən də Qafqaza erməni terroru ayaq açmağa başladı. Baxın, maraqlı məqamlardan biridir. Bayaq dediniz ki, dövlət yaratmağın, dövlət qurmağın müxtəlif yolları var. Ermənilər bunun ən iyrəncini əl atıblar. Bu da terror təşkilatları yaradaraq, terrorlar törədərək, dünya ictimaiyyətinin diqqətini özlərinə çəkərək buna nail olmaq istədilər. 1918-ci ildə bildiyimiz kimi onların da bir dövləti yarandı. Bəs niyə bundan sonra bu əməllərindən əl çəkmədilər? Yəni, digər məqsədlər hara aparır? Axı, dövlət yarandı, haradasa bir durmaq lazımdır və yaxud dayanmaq lazımdır. Amma biz görürük ki, 20-ci əsrin bütün demək olar ki, silsiləsinə baxanda, həm türklərə qarşı, həm türk diplomatlarına qarşı, həm 80-ci illərdən bu yana qarşı, Qarabağda və bizim müxtəlif bölgələrimiz, elə Bakının özündə də çoxlu terror hadisələri baş verdi. Bunun səbəbi nə idi? Təbii olar, beynəlxalq vəziyyət elə gətirdi ki, 1914-18-ci illərdə Birinci Dünya Müharibəsi baş verdi. Bu müharibənin nəticəsində Qafqazda da geosiyasi gəlişmələr, proseslər baş verdi və o zaman taliyə elə gətirdi ki, bu dəyişikliklərdən erməni xalqı böyük bir uduşla çıxmış oldu. Yəni, heç nədən onlar özlərinə dövlət yaratmış oldular. Yəni, torpaq yox, ərazi yox, paytaxt olmadığı bir şəraitdə beynəlxalq güclər onlara bunu yaratmış oldular. Bunu sanki hədiyə etmiş oldular. Harada? Azərbaycan torpaqlarında. Çünki Osmanlı İmperiyası öz ərazilərində buna imkan vermədi. Çünki Tələt Paşa deyirdi ki, Çivanı kökündən məhv etmək lazımdır. Yəni, erməni məsələsini kökündən məhv etmək lazımdır və ona görə məsələni həll etmək lazımdır. Ona görə ona belə də mümkün, onlar məsələni həll etdilər. Yəni, erməni məsələsini Osmanlı İmperiyası sərhədlərindən uzaqlaşdıra bildilər. Onlar isə iki dövlətin arasında ən uyğun yeri məhz Qərbi Azərbaycan torpaqları İrəvan ərazisini seçmiş oldular. Əlbəttə ki, dövlət yarada bildilər. Bunlar yenə də sivil yolla deyil, terror yoluna əl atmaqla. Orada nə qədər azərbaycanlara divan tutdular. Təbii ki, dinc azərbaycanlı türklərə qarşı soyqırımı, etnik milli təmizləmə, ekstremizm və digər üsulu, ən iyrənc üsulları əl atmaqla dinc azərbaycanları soyqırıma məruz qoydular. Terror onların xislətindədir bu terror, onların qanında, iliyindədir bu terror təşkilatı, terrora əl atmaq. Çünki Hıncaq təşkilatı yaradıldığı zaman belə onun nizamnaməsində yaradılmışdı ki, türkü harada gördün öldür. Nəyə görə təbii ki, yenə də terror davam edirdi? Çünki onlar cəzasız qalmışdılar. Heç bir beynəlxalq güclər, heç bir təşkilat, heç bir beynəlxalq hüquq təşkilatları cinayətkar erməni terrorçularını məsuliyyətə cəlb etmirdi. Dediniz ki, cəzasızlıq mühitində daha çox yer alırlar, ayaqları sanki yer alır. Ermənilər arasında terror edən insanlar, terrorçular heç bir beynəlxalq məhkəmədə cavab verməyiblərmi? Varmı tarixdə belə bir məqam? Çünki türk səfirliklərinə qarşı, türk diplomatlarına qarşı da müxtəlif illərdə qanlı cinayətlər törədiblər. Bunlar da mı cəzasız qalıb Talih müəllim? Əlbəttə ki, yəni heç vaxt siz bir erməni belə deyək də terrorçusu göstərə bilməzsiniz ki, o aldığı cəzanı sona qədər çəkə bilsin. Yəni, əlbəttə, müəyyən dövrlərdə erməni terrorçuları Avropada törətdiyi cinayətə görə müəyyən, qismən haradasa cəza alıblar. Məsələn, tutaq ki, 1985-ci ildə Orly Hava Limanında, Fransada türk səfirliyi qarşısında böyük bir partlayış baş vermişdi. Karapetyan adlı bir erməni bu terror təşkilatına rəhbərliyi edir, o bunu təşkil etmişdi. Orada çox böyük dağıntı baş vermişdi. 4 türk diplomatı ailə üzvləri ilə birlikdə zərər görmüşdü. Amma bundan yanaşı 60-dan yuxarı xarici ölkə vətəndaşı da müəyyən dərəcədə xəsarətlər almışdı. Ona o beynəlxalq artıq miqyas böyüdüyünə görə təbii ki, onu həbs etmişlər. Yəni həbs etmişlər müəyyən müddət, amma sonrakı dövrlərdə Ermənistana ekstradisiya olmuşdu, oradan da açıb buraxmışdılar. Yəni üstəgəl, yəni Montemelio Konyan adlı, yəni Asala terror təşkilatının nümayəndəsi sonra Qarabağda da döyüşdü, çox böyük, yəni terror əməllərini əl atmış oldu. Sonra Azərbaycan döyüşçüləri tərəfindən qətlə yetirildi. Təbii ki, o özü də Fransada böyük bir terror təşkilatı
rəhbərlik edirdi, Asalanın bir qanadına rəhbərlik edirdi. O da terror törətdikdən sonra Türk diplomatlarına qarşı, amma o da həbs olunmuşdu. Amma qısa müddətdən sonra Fransa hökumətinin təkidi ilə o həbsdən azad edilmiş və Ermənistana göndərilmişdi. Bilal Şimşir yazır ki, Türkiyədə hər gün Esenboğa hava limanına gündəlik Türk diplomatlarının cənazələri gətirilir. Hal-hazırki dönəmdə bilirsiniz ki, çox uzaq bir tarix deyil. 30 il bundan öncə Xocalı soyqırımı baş verdi və dünya ilə o vaxtda bu dəhşətli hadisəyə seyirçi olaraq qaldı. Xocalı soyqırımının iştirakçılarının, yəni bunu törədən insanların nə vaxtsa beynəlxalq məhkəmədə oturmasına ümid bəsləməyimiz əbəs deyilmi və ümumiyyətlə dünya belə hallarda özünü necə aparmalıdır? Bu hadisəni törədənlər, bu hadisəyə rəvac verənlər, bu hadisənin belə deyək də əsas ideoloqları da göz qabağındadır. Kapitikyanlar, Zori Balayanlar və s. və ilaxır. Və təbii ki, onların heç biri indinin özündə də beynəlxalq məhkəmələr tərəfindən heç bir cəza alınmamışdır. Yəni cəzalandırılmayıb. Bu gün özündə də Zori Balayan Moskvada yaşayır, Silva Kapitikyan Yerevanda. Yəni ondan əlavə Robert Kaçaryanlar, Ser Sarkisyanlar, Petrasyanlar hamısı bu gündə yenə də heç bir beynəlxalq orqan və qurumlar tərəfindən cəzalandırılmayıb. Halbuki Azərbaycan tərəfi onların beynəlxalq axtarışa verib. Onlar hansısa yəni tutulub cəzalandırılmalıdır. Sizcə antiterror əməliyyatları Azərbaycanda aparılarkən dünya özünü necə aparmalıdır? İndiki zamanda heç olmasa, ən azından hal-hazırda bizim haqlı mübarizəmiz gedən ərəfədə, faktiki həmin o torpaqlarda yenidən mina döşənirsə, yenidən dinc insanlar məhv olursa, yenidən öz torpağını qoruyan polislər, zabitlər dünyasını dəyişirsə, mülki əhaliyə ziyan dəyirsə və bu terror artıq fakt olaraq bizimlə üzbəüz dayanıbsa, bütün dünya konvensiyaları, bütün dünya ölkələri oturanda, danışanda, terroru pisləyəndə hal-hazırki durumda, Qafqazda baş verən bu durumda özləri necə aparmalıdırlar? Çox gözəl sualdır. Yəni, əlbəttə ki, bu Azərbaycanın suveren haqqıdır. Azərbaycan öz ərazi bütövlüyünü üzərində yurisdiksiyasını tam həyata keçirmək üçün antiterror əməliyyatına qərar vermişdir. Yəni, heç bir ölkə Azərbaycan daxili işinə qarışa bilməz. Bu, ölkəmizin sərhədləri daxilində baş verən bir təmizləmə hadisəsidir. Siz mənə göstərə bilərsiniz mi, hansısa bir ölkənin daxilində bir qondarma ölkənin bayrağı əssin və yaxud da ki, bir balaca, haradasa bir ölkənin daxilində bir kiçik bir qondarma separatist dövlət yaradır. Bu mümkün deyil. Cənab Prezidentin dediyi kimi bizim işimizə heç bir kənar qüvvə müdaxilə eləyə bilməz. Təbii ki, biz Qafqazda erməni terrorunun kökünü kəsəcəyik.